Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistanda sülh dövründə orduda ölənlərin sayı dinamik şəkildə artır. Bu barədə Ermənistan Ombudsman aparatının hərbi qulluqçularının hüquqlarının müdafiəsi şöbəsinin müdiri Andranik Yegonyan xəbər verib. Sülh dövründə orduda ölənlərin, o cümlədən intihar edənlərin sayı dinamik şəkildə artmaqdadır, deyə Yegonyan bildirib. Bu silahlı qüvvələrdə nizam intizamla bağlı ciddi problemlərin olduğunu göstərir. Əgər 2022-ci ildə 64 ölüm hadisəsi baş veribsə, 2023-cü ildə daha çox ölüm qeydə alınıb, o əlavə edib.